Şurada əsgərlərimizə qumbara atan Norayev Mirzoyanın hazırda Xankəndi yaxınlığında sülh məramlıların qərargahında olduğu bildirilib. Asfiber.com xəbər verir ki, onun Azərbaycan yoxsa Ermənistan tərəfinə təhvil veriləcəyi yaxın saatlarda məlum olacaq. Xatırladaq ki, Baş Prokurorluq və Daxili İşlər Nazirliyi Şuşa şəhəri yaxınlığında erməni terrorçunun Azərbaycan və Rusiya sülh məramlılarının olduğu posta qumbara atması ilə bağlı birgə açıqlama yayıb. Açıqlamada deyilir ki, Norayev Mirzoyana qarşı Cinayət Məcəlləsinin 29.120.2.1, 29.120.2.3, 29.120.2.4, 214.2.3, 228.3 və digər maddələri ilə cinayət işi başlatılıb.